Ham insanlar da ser bin sizden emirde. Kulaş ol, kulaş ol, kulaş ol, kulaş ol. Bu yeni nuru, oha, ne kadar, ne kadar tez kaldı. Kulaş ol, kulaş da, dostlar, ne nuru, biraz kodun alalım. Kulaş ol, kulaş da, neydi adım? Ha. Saldırı eləyəcəm və siz bu qədər, yəni bələdiyyə binanınız 11 səviyyədirsə və nə qədər kupozsa, 18 milyon armalı kupozsa, nə tər saldırmayı, nə tər yoxdur, saldırıram da. Dostlar, videomu beğenmeyi, kanalımı abone olmayı unutmayın. O birisi bir dənə indi video çəkəcəm, o da Clash of Clash haqqında bir dənə videodur, başqa videodur. Dostlar, baxaq, mən buranı kəsim. Dostlar, axırda tapdım bir dənə köy, neçə dənə, 10-15 dənə köy getdi. Axırda tapdım bu köyü və bu köyə nə tər saldıracağım. Birinci, bunları saldıracağım. Pula ihtiyacım o kadar da var ki de böyle. Dostlar, videomu çok uzun eləməyi istəmirəm. Sabahında bir gündə məndə elə bir şey var ki, məndə şeydə də, YouTube'da sabah, məsələn, bugün video attım 10 dəqiqəli, ya 11, 10 dəqiqədən çox oldu. O sabahı video atmayı istedim, ata bilmirəm, ona görə videolarım az oldu. Mən, dostlar, mən köy axtarım sizdə. Videomu beğenmeyi, kanalıma abone olmayı unutmayın. Mən köy axtarım, sonra sizlə görürüm. Dostlar, axırda bir dənə tapdım, 2 dənə köydən sonra tapdım, tez tapdım. Belə köy axtarırdım, pulu özdə çox olanı. Saldıracağım, ama hardan saldıracağım? Bunu koyam, bunu hara koyam? Bura koyam. Kalan ne de? Bunu da uçuram. Bunu da uçuram.
Herkes uykulu buluyor. Ben kemerleri koyuyorum. Ben de tam Clash of Clash'ı en birinci başlayanda bot içindeydim. Hala tam oynayabilmiyordum. Kenarlara koyuyordum. Çünkü taktikti ama taktik ama bu taktik sayılmıyordu. Of, kaşak. Uttum. Ben uttum ey man. Ben uttum ey. Ben uttum ey.